İyulun 30-u xidmətdən kənar saatlarda Laçın rayonu ərazisində kükürt qazlı termal sular da çimərkən, ilkin ehtimala görə zəhərlənən Azərbaycan ordusunun hərbi qulluqçuları Kapitan Emnalıyev Vasif Qəhrəmanoğlu, Gizir Cabrayılov Fərid Familoğlu, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları Çavuş Səmədov Tural Maşallahoğlu və Çavuş Şahmarlı Emin Oktayoğlunun meyitləri aşkar edilib. Müdafiə Nazirliyinin rəhbərliyi vəfat edən hərbi qulluqçularımızın ailələrinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir. Allah rəhmət eləsin.